Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunu 132 kilometrlik Bakı-Gəndob hissəsində yolun inşası zamanı yol verilən konstruktiv səhvlər, həmçinin avtomobil yolu ilə əsasən Qobudan Bakı şəhərinə istiqamətində normadan artıq yüklənmiş yük maşınlarının hərəkəti nəticəsində yolun örtüyündə çatlar və dağılmış hissələr yaranıb. Təmir bərpa işləri yolun Şabran rayonu ərazisindən başlayaraq Siyəzən və Xızı rayonlarının keçməklə Bakı şəhər istiqamətində aparılır. Təmir bərpa işləri zamanı yolun örtüyünün çatlanmış və dağılmış hissələri kənara daşınır. Bunun əvəzinə bütün səpilməklə yeni asfalt beton örtüyü döşənir. Aparılan təmir bərpa işlərini nəzərə alaraq sürücülərdən sözü gedən yol boyu müvəqqəti yol nişanlarına və yol hərəkəti qaydalarına uyğun hərəkət etmələri tövsiyə olunur.